Bəli, buradayım. Hı hı. Belə əsas məhərrəmin burada olmağıdır. Fisya. 9-cu sualdan 4 dənəsini biz izah eləyəcəm, 4 dənəsini də biz izah eləyəcəm. İnşallah istəyənlər sonradandan YouTube'dan baxarıq. Belə. Deməli, əsas polinomlarda, Leyla, əsas polinomlarda kalan bulma idi. Kalan bulmada da bizə nə göstərirdi uşaqlar? Belə deyəlim də, qalığı tapmaq üçün bölənin kökünü sıfıra çevirib bölünəndə yerinə qoyurduq. Amma birinci satırdan, yəni 9-cu sualda bölünəni tapmaq üçün, yəni px eşittir nəyə? Qx artı 1 vurulsun. X kvadrat çıxılsın, x üstə gəlinsin, 1 üstə gəlinsin qalığa. Qalıq da nədir? 2x minus 1'dir. Bizə nə istəyir? Kalanı istəyir. Bölənin kökü nədir burada? Mənfi 1'dir. Aparıb yerinə qoyanda, yəni biz normalda p mənfi 1'i tapmamız lazım ki, nə olsun? Uşaqlar, kalan bulunsun. İndi uşaqlar, bizdən aşağıda bir dənə şərt verilib. Q0 mənfi 2-yə bərabərdir. Q0 ola bilməsi üçün x-in yerinə burada nə qoymam lazım uşaqlar? Mənfi 1'i. Qoyun bunun bir dənə rəngini dəyişim ki, uşaqlar görsünlər. X-in yerinə mənfi 1 qoyanda uşaqlar P nə olur? Mənfi 1. Bax, hər yerdə Leyla yerinə qoyuram mənfi 1'i. Olur Q0 vurulsun. X-in yerinə mənfi 1 qoyanda mənfi 1'in kvadratı eləyir 1, 1 elədi 2. Səhv eləsəm deyin. Mənfi 1'in kvadratı 1 eləyir 1, 1. Bu da 2. 2-dən də mənfi 1'i çıxanda eləyir nə? 3. Üstə gəlinsin. X-in yerinə mənfi 1 qoyanda olur nə? Mənfi 2, mənfi 3'ə. Tamam mı? Bərabərdir. Q0'ın da yerinə mənfi 2 verildiyinə görə mənfi 2, 3'ə vuranda mənfi 6, mənfi 6, mənfi 3 nə elədi? Mənfi 9 A bəndi. Variantları lütfən mən dedikdən sonra yoxlayalım ki, uşaqlar. Ola bilsin ki, mexaniki səhv eləyə bilərəm. Düzdür uşaqlar, 9A variantı. Bəli, düzdür. Bir dənə təkrarlayıram. Onsuz istədiyiniz zaman ikinci dəfə yenə baxarsınız. Deməli, konu neymiş arkadaşlar? Bölünən kökləri yerinə yazırıq. Aşağıdakı Q0 yapa bilməmiz üçün burada x-in yerinə mənfi 1'i qoyuruq. Hamısı zaten çözülür, tökülür. İndi gələlim onun sualına Leyla. Leyla başınızda 9'u. Ləman başınızda yəqin ki, Əfrasiyab. Bəli, müəllim. İndi Bəli, bizə müəllim. deyir ki, kalan bulmaq lazım. Yenə aynı şey. Bölənin kökü nədir? Mənfi 1. Aparıb yerinə qoyanda bura olur nə? P mənfi 1. Yəni biz P mənfi 1'i. Tamam. Burada gəlir yerinə mənfi 1'i qoyaq. Bərabərdir. Mənfi 1'in kvadratı eləyir 1. Çıxılsın 2. Üstə gəl 3. 4, 2. Q. X-in yerinə mənfi 1 qoyduğumuza görə olur Q mənfi 2. Tamam mı? Çıxılsın 9'a. İndi buranı tapmamız lazım da. Q mənfi 2'ni tapa bilmək üçün x-in yerinə burada mənfi 3'ü qoymamız lazım ki, Q mənfi 2 olsun. Mənfi 3'in kvadratı 9. Mənfi 3'ü mənfi 3'ə vuranda elədi. Üstə gəl 9. Çıxılsın 5'ə. 18'dən də 5 çıxanda elədi 13. Deməli, burası nə olması lazımdır? 13. 13'ü 2'yə vuranda 26. 26'dan da 9 çıxanda nə elədi? 17 elədi. Yəni A bəndi. Variant A mıydı arkadaşlar? Alo? Bəli, müəllim. Bəli. Bir daha izah eləyirəm. Bizə yenə burada kökü, qalığı tapmaq lazım idi. Nərmin. Tamam mı? Biz buradan qalığı tapa bilmək üçün nə etdik? P mənfi 1'i bütün sətirdə yerinə qoyduq. Gəldik, burada gördük ki, Q mənfi 2 lazımdır. Q mənfi 2 də tapmaq üçün x-in yerinə mənfi 3 qoyuram. Qiyməti taparım. 13'ü yerinə qoymuş oluram. Varmı Nərmin, nəzrin problem? Xeyr, xeyr, başa düşdüm. Xeyr, müəllim, başa düşdüm. Aydındır. Onsuz da yenə istədiyiniz kimi şey yapa bilərsiniz. Yeniden bakabilirsiniz. Geldik 11. soruya. Aha. İndi çocuklar burada ne deyir uşaqlar? Deyir ki px minus 2 ifadəsini x minus 2'ye böləndə qalıq 0 olur. Deməli, bölənin kökü olan 2'ni aparıb burada yerinə qoyanda p0 olacaq. Düzdür uşaqlar? P0 bərabərdə 0 olacaq. Tamam mı? Öncelikli olarak P0 yapabilmemiz için biz burada K problemini çözmemiz lazım. P0 yapabilmək üçün x-in yerinə öncəlikli olaraq Gülay nə qoyuram? Mənfi 1 qoyuram. Olur nə? P0 bərabərdir. Mənfi 1'in kubu eləyir mənfi 1. Mənfi 1'in kvadratı eləyir müsbət 1. Qabağında mənfi 1 var. Mənfi 1 də mənfi 3'ə vuranda eləyir neçə? Müsbət 3. Üstə gəl K bərabərdir. Nəyə? P0 0'a bərabərdir? 0'a. K eşittir nəyə? 3 çıx 1 çıx 1 eləyir 1.
O tərəf atanda olur -1. Deməli, K nə oldu uşaqlar? -1. Misalı burada yerdə -1 yazıram. Всё. İndi mənə Px plus 1 dıngılı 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 axırda çıxılsın 1-ə eşitdir. P2-ni görməm üçün Məhərrəm P2 yapa bilmək üçün x-in yerinə qoymaq lazımdır burada 1. Düzdürmü? X-in yerinə 1 qoyanda 1-in kubu 1, 1-in kvadratı 1, 3-ü 1-ə vuranda 3, çıxılsın 1. Çünki K-nın yerinə -1 daxil. 1-lər getdilər. Cavab nə oldu? -4 oldu, yəni B bəndi. Baxınız lütfən, görün. Görün. Bəli, B variantı. Leyla, Gülay, qızlar, Məhərrəm, Əfrasiyab, görün anladınız yoxsa yox? Bəli, müəllim. Aydın müəllim. Gəlirəm. 12 yani. Bu da güzel bir soru. Kalan bulmak için ne yapıyoruz arkadaşlar? Her zaman kalan bulmak için bak bölenin kökünü -3'ü Leyla aparıp -3'ü burada yerine koyanda ne olur? P1. P1 neye beraber olur? 1'e. Bölenin kökü nedir? 4. 4'ü aparıp burada yerine koyuram. Ne alınır orada? Q3. Zaten Q3'ü tapmak kalan bulmak demektir. İndi burada P1 də bildim, Q3'ü də soruşur məndən. P1 eləmək üçün zaten burada bir tanesinin yerinə qoyduğum misal tamamen çözülər. P1 eləmək üçün x-in yerinə 2 qoyuram. Всё. Bütün bərabərlikdə x-in yerinə 2 qoyanda P1. Bütün bərabər x-in yerinə 2 qoyanda 2-ni 2-yə vuranda 4, 4-ün isə 7 gələndə 11. X-in yerinə 2 qoyanda 2 isə 1 gələndə Q3. Zaten bizdən 2 Q3'ü soruşacaq. X-in yerinə 2 qoyanda 2 isə 4 gələndə nə eləyir uşaqlar? 6. Всё. P1'in qiyməti verilib bizə burada. Verir 1. 1'in son 1 gələn nə edir? 12. Bölünsün Q3 ləman. Bərabər nə? 6'ya. Deməli Q3 də nəyə bərabərdir? 12'ni 6'ya böləndə nə eləyir? 2. Yəni Y bəndi. Görün anlaşıldı mı çocuklar? Bəli, bəli.